2020-ci ilin 9 noyabrında xüsusi təyinatlarımız Laçın koridoruna çıxıb Laçın koridorunu bağlayanda bu şimal qruplaşmasında, xüsusən də Xonkəndidə, Xocalıda, Ağdərədə, Əsgəranda bunların 10-cu dağatçı diviziyasının bölmələri müharibə dövründə sonra da qalan bölmələri biz əsir götürməyək deyə, biz öldürməyək deyə üç tərəfli bəyanatı imza atıb Kəlbəcəri, Laçını, Ağdamı bizə qaytaran ermənilərdir, kapitulant erməli. İndi biz öldürmədiyimiz o zaman, əsir götürmədiyimiz bu ermənilər indi bizim hərbiçilərimiz öz torpaqlarımızda şəhid edir. Bu qəbul edilməzdir. Yəni, mən bu əlində silahı olan hər bir erməni hərbiçisi bizim üçün legitim hədəfdir və xüsusən də bu dünənki keçirilən əməliyyatda qarşı tərəfə çox gözəl bir mesaj var. Mesaj ondan ibarətdir ki, qarşı tərəfdə yaşayan mülki əhali ilə Azərbaycanın nə dövlət və hərbi qurumların heç bir işi yoxdur. Amma əlində silahlı olan hər bir hərbiçi, polis Azərbaycan silahlı qüvvələri üçün legitim hədəfdir. Günün birində, indi bugün belə deyək, bu ərazidə baş verdisə, əməliyyat keçirildisə, yolun üzərində nəzarət, ermənilər bilməlidir ki, Qarabağın ərazisində istənilən bölgədə, istənilən rayonda, şəhərdə əgər bizim xüsusi təyinatlarımız əməliyyat keçirəcəksə, qarşısındakı ermənini saxlayacaqsa, onun silahı yerinə yerə qoyub təslim olmaqdan başqa ikinci bir atacaq addımı yoxdur. Atacaqsa buna nə olacaq? Qisas əməliyyatında biz bir dənə əskərimizi itirmişdik. Bir əskərimizi şəhid vermişdik. Nəyə mail oldu ermənilərə? Fərriq əməliyyatında, sərhəd əməliyyatında Bir ilin söhbətini mən danışıram, yaxın tarixi danışıram. Şansları yoxdur. Bu coğrafiyada bizlə silah diliylə, istər bu daşımalar üzərindən, istər təmas vəziyyətində Rusiya sülhməramlarının nəzarəti altında, baxın, dünən qaçırmayacağımız bir məqam oldu. 20 metr məsafədə Rusiya sülhməramlarının nəzarət məntəqəsinin arxasında ermənilər bizim təmas xəttinin önündə mövqelər qururlar. Gözlərinin önündə qururlar. Bizim ərazilərdə qururlar. Buna nə deyirsiniz? Bəs bunu da görmürlərmi? Sən kimsən mənim ərazimdə nəzarət kamerası? Düz elədik. Nəzarət kameralarını. Ona da gələcəm amma əslində o indi nəzarət kamerası. Ona da toxunum. Onun mahiyyəti nədən ibarətdir o bölgədə? Xüsusən də bu kameralarla bu təmas xəttini nəzarətə götürmələri. Orada iki dənə niyyətləri var. Birinci niyyət ondan ibarətdir ki, şəxsi heyətlə o təmas vəziyyətini nəzarət edə bilmədiyi üçün bir məntəqədən uzaq məsafədə vizual olaraq məsafələri nəzarətdə saxlayırlar. Biz necə hərəkət edirik? Xüsusən də hərbiçilərimizin hərəkətləri. Onlar aydındır. Məsələnin mahiyyəti odur ki, digər bir məsələ biz kimsən ki, mənim ərazimdə nəzarət kamerası bulursan. Ona görə nəzarət kameralarının sıradan çıxarılmasından əlavə. Yəni, hər bir addım ona bizə əsas verir ki, biz daha radikal qərarlar verək. Onun üzərinə gəlirəm ki, kameraların sıradan çıxması, mövqələrin sıradan çıxarılması, hərbiçilərin sıradan çıxarılması hamısı davam etdiriləcək. Bunun arxasında indi bizim görəcəyimiz Necə ki, bir qisas əməliyyatından sonraki mərhələdə bir əskərimiz şəhid olmuşdu, necə əməliyyatlar oldu? Ermənilər indi onu gözləməlidirlər. Qisasın davamı gəlməlidir. Qisas bir, qisas ki, əgər sülh yolu ilə danışacaqlarsa, danışıqlar yolu ilə olsa, masaya da oturub anlaşdırırlar. Əks təqdirdə atacağı ikinci bir adım yox.